Qoda vaxt gəldi. Gedirəm. Qovğunun şikayəti yoxdur, amma keçirdə qalanlar atam zəngəmatam. Onların zülət keçən mermiləri varsa, atamın ürəkdəşən bahçələri var. Komandir. Komandir başın sağ olsun dediyində vətən sağ olsun deyəcək emirdir. Emalidir. Çünki oğlu bu vətənin bir parçası oldu. Ləhənamam var. Canamanam. Gözəlavanam. Göy çəyamam. Sözlərini yolacaq. Bu sözlər ki bir tellə dünya bəketdə. Canım balam deyə bağlayacaq isminə noru deyib bağlaydı. Həmin səhərsə başı dik gəlirdi. Gəzməlidir. Çünki oğlu şəhid oldu. Çünki oğlu vətən oldu. Bazıları məzarıma gələcək. Dizlərinə qoyub bağlayacaq. Dizlərinə bulaşan torpağıma qaqam deyəcək. Cünni vətən onların anasıydı. Artıq qardaş oldu. Məndən soruşsaz bir canım vardı. Bu torpağa qurban oldu. Min canım olsa bu torpağa qurban olsam. Deyincə vətən sağ olsun. Allahu ekber, Allahu ekber. Bir! Həyə! Sətkə çədir! Ulu əkmə! Azar! Bu gün müzaffər və şanlı ordumuz düşmən təxribatına qarşı nalarkən igid əsgərlərimiz Yaqubzadə Yaqub qəhrəmancasına şəhid oldu. Və bu o deməkdir ki, aramızdan daha biri gitdi. Amma unutmayın ki biz bura ölməyə deyil, öldürməyə gəlmişik. Bura düşmanı qorxuluyuqsa olmaya gəlmişik. Yoldaş əsgərlər, Yaqubun cənazəsi bir azdan atasına təhfil veriləcək. Bütün dünyanın iki cinlərinə yığılacaq. Can eləsən Yaqubun atasına nədir təsəllilərind Hüseyno Et bir söz təsəllüməca qatasına. Bəlkə də bir gecədə saçları ağarar. Vətən sağ olsun deyəcək. Vətən dediyimiz o balalardır. Minlərlə Yaqubdur bu vətən. Amma düşmən bilsin ki, bir elər, bir elər.